Ötən dövrdə 1 milyona yaxın bələdiyyə aktı hüquqi ekspertizadan keçirilib. Profilaktik tədbirlərin gücləndirilməsi və hüquqi marifləndirmənin yaxşılaşdırılması məqsədilə bələdiyyələrə 75 mindən çox tövsiyə göndərilib. 90 min bələdiyyə üzvü və qulluqçusu Ədliyyə Akademiyasında və digər qurumlarda təşkil edilən marifləndirmə tədbirlərinə cəlb olunub, bələdiyyələr üçün 300 metodik vəsait hazırlanıb. Bunu Ədliyyə Nazirinin müavini Vilayət Zahirov Ədliyyə Nazirliyinin təşkilatçılığı ilə keçirilən Heydər Əliyev Azərbaycanda yerli özünü idarə etmənin banisidir mövzusunda konfransda bildirdi. Nazir Mavini ümumili lider Heydər Əliyevin zəngin dövlətçilik irsindən bəhs edərək, ölkəmizdə rəhbərliyinin bütün dövrlərində xalqımız və dövlətimiz qarşısında misilsiz xidmətlərini, müstəqilliyimizin möhkəmləndirilməsində xilaskarlıq missiyasını vurguladı. Ümumili liderin ölkəyə rəhbərlik etdiyi 1969-1982-ci illərdə əvəzsiz xidmətlərdə nəzər salanda bir daha aydın olur ki, Heydər Əliyev hələ o dövrdə ölkəmizdə qanunçuluğun və hüquq qaydalarının möhkəmləndirilməsinə, strateji əhəmiyyətli sənaye və istehsal müəssisələrinin inşasına nail olmuş, Azərbaycanın iqtisadi inkişaf göstəricilərinə görə keçmiş ittifaq miqyasında ilk yerlərdən birini tutmasını təmin etmiş, müstəqilliyimizə zəmin yaradan, uzaq görən və müdürüş adımlar atmışdır. Ötən müddətdə bələdiyyələr tərəfindən vətən müharibəsi veteranlarının və şəhid ailələrinin yerli özünü idarə etmə fəaliyyəti ilə bağlı çoxsaylı müraciətlər həll edilib, həmçinin şəhidlərimizin xatirəsinin əbədiləşdirilməsi məqsədilə 900-dən çox abidə və abidə kompleksi, xatirə lövhəsi və bulaq istifadəyə verilib. Onların yaşadıqları evlər və küçələr abadlaşdırılıb. Tədbir çərçivəsində Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Novruzov yerli özünü idarə etmənin qanunvericiliyi əsaslarından söz açdı. Bugün siyasi partiyaların bələdiyyə seçkilərində iştirakı demək olar ki, çox ağır şərtlər əsasında keçirilir. Yəni, prezident seçkiləri ilə bələdiyyə seçkilərinin fərqi yoxdur. Bələdiyyə olan namizədlə prezidentliyə namizədə eyni sənədlər tələb olunur. Halbuki bu yerli özünü idarə etmə seçkilərdə bu sadə formada olmalıdır və çalışırıq ki, bununla bağlı xüsusi seçki məcəlləsində fərqli bələdiyyələrə yanaşılsın ki, və istənilən vətəndaşımız bələdiyyə seçkisində namizəd kimi iştirak eləsin və öz namizədliyini irəli sürsün. Tədbirdə Ədliyyə Nazirliyi tərəfindən müasir tələblərə uyğun hazırlanmış və səmərəli yerli özünü idarə etmə fəaliyyətinə tövbə olan bələdiyyələrlə iş portalının təqdimatı keçirildi. Bələdiyyələrin fəaliyyətində səmərəliliyin və aşkarlığın artırılması məqsədilə portalda ictimaiyyət üçün açıq olan faydalı məlumatlar yerləşdirilib.